Salam əziz şagirdlər. Bugünkü dərsimiz 8-ci sinif dərslikindən bölmə 6, Unit 6, Progress Portfolio. Exercise 2-dan başlayırıq. Daşırı ki, make a list of seven wonders of the modern world. Say where they are located and explain why they should be considered wonders. Dünyanın 7 möcüzəsi ilə bağlı bir siyahı hazırlayın və onların harda yerləşdiyini və nə üçün e, mövcud olaraq düşündüldüyünü qeyd edin. Exercise 3, tapşırıq 3. Choose the correct forms of the verb. E, feillərin düzgün zaman formasını seçin. Van, Bosfor Bridge connected has connected east and west since 1973. Deməli Boğazçı körpüsü 1973-cü ildən şərq və qərbi birləşdirir. Burada ə, indiki ə, perfect yəni tense istifadə olunur. Has connected. Hələ də birləşdirir, bitməyib. Connected keçmiş zaman. Ə, present ə, participle istifadə olunacaq burada. Second thousands of animals lived had lived in the valley by the time burada da bu zamana qədər vadidə minlərlə heyvan yaşanmışdı had live Yaş, yaşanmışdı yaşayırdı deyil yaşanmışdı had lived uh, sorry they have built had built a huge bridge before we came to the village biz kəndə gəlməmişdən qabaq ün böyük körpü onlar böyük körpü salmışdılar. Yəni bu hadisədən qabaq olduğuna görə olub bitmişdir. Past participle had built. They had built olacaq. For when the man return home, his son has gone had gone to the bed. To bed. Adam evə qayıtdıq qayıtdığı zaman onun oğlu yuxlamışdı yəni yatağa getmişdi had gone olacaq burada da artıq bitdiyinə görə o adam gəl, bu adamın gəlməsi keçmiş zamandadır və onun oğlunun da yuxlamağa getməsi də keçmiş bitmiş zaman olduğuna görə had gone past participle olacaq 5 the flat was very dirty because nobody has cleaned had cleaned it for a long time. Deməli, otaq çox çirkli idi, was idi. Çünki heç kim uzun bir zaman ərzində oranı təmizləməmişdi. Yəni təmizləməmişdi. O ə, çirkli olduğunu keçmişdə vurğuladığına görə had clean olacaq. Əgər burada indi zaman olsaydı, has clean olacaqdı, amma cavabımız had clean. <laughs> Exercise 4. Some sentences contain mistakes in the use uh, of articles. Find the mistakes and correct them. Primley bazı cümlelerde sefler mevcuttu, artıklarla istifadesiyle bağlı. Onları sefleri tapın ve düzeldin. <laughs> First, I have lived in the London for six years. Men Londonda 6 ildir yaşayıram. Deməli burada in the London olduğuna görə, article qeyd etdiyinə görə baxırıq. Şəhərlərlə the istifadə olunmur. Burada z article-ı səhvdir. Love swimming in Mediterranean. Mediterranean Aralıq dənizidir. Aralıq dənizində üzməyi xoşlayıram. Dənizlərdə z article istifadə olunur. Burada in the Mediterranean olacaq. Bu da səhvdir. Z artıklı işlenmeldi. We spent our holiday on the shore of Lake Windermere. Biz e, Windermere gölünün e, kenarında bayram geçireceğiz. Burada göllerin qabağında istifade olunmadığına göre düzdü bu. Ve burada the shore kenarını geyrettiğine göre Z olmalıdır. Nile is a very beautiful river. Nil çayı çox gözəl çaydır. Çaylarda istifadə edirik və Nil olacaq. Bu da səhvdir. 5 Golden Gate Bridge is one of international recognized symbol of San Francisco. Deməli Golden ə, qızıl qapı körpüsünü deyir. Burada z olmayacaq, düzdür. Və San Francisco şəhər olduğuna görə olmur. Ancaq burada o belirli eee müəyyən bir simvol olduğuna görə one of the international recognized symbol yani beynəlxalq olaraq tanınan bir simvoldur. Bu ə, qızıl qapı körpüsünə məxsus bir özəllik olduğuna görə the article istifadə olunacaq. Bosfor Bridge is a landmark of a city. Tərcümə edirik. Boğazçı körpüsü bir şəhərin Sim, bir simboludur. Burada a landmark değil ama şehrin, bildiğimiz şehrin İstanbul'un. Burada of a city değil, of the city olacak. Exercise 5. Group the words and complete the chart. Sözleri gruplayın ve tablonu doldurun, tamamlayın. Noun, adjective, verb, preposition, other. isim, sifət, fel, ön söz, digərləri, məsələn, article. Seagull, si sea bird, qəğəy, dəniz quşu isim olaraq gəlir. Float, üzmək və ya üzən gəmi, üzən bir şey. Bu həm isim olaraq, həm də fel olaraq istifadə edilir. Heal, sağalmaq fel olaraq, to yön bildirən a e ön sözü bir yere bir tərəfə cure müalicə və ya etmek isim veya ya tomb məzar isim shrine müqəddəs yer ibadətgah isim towards e, bir bir şeyə doğru ön söz over üzerinde bu da ön sözdür sanctuary ə e, müqəddəs ibadət yer kimi bir e, yer, e, müqəddəs is, e, isim olaraq gedir. Well-maintained baxımlı sifətdir. On üzərində ön şəkilçi e, ön sözdür. Canyon vadi canyon başlayan e, bu da isimdir. Immense çox böyük deməkdir, sifətdir. E, straight boğazdır, coğrafiya olaraq isimdir. Of e, bir şeye məxsus. Yəni ön e, sözdür. Span e, genişləmək, e, fel olaraq istifadə edə bilərik. Z article-də, burada a-star gəlir. Capital - paytaxt, isim, cosmopolitan - böyük şəhərlər, yəni o da isim olaraq gedir. Perfection - mükəmməllik, isimdir. With - preposition, dəllə, benefit - fayda, o da isimdir. By - burada yazılıb, ə, o da bir vasitə ilə, yəni ön sözdür. Have var olmaq e, fel, connect əlaqələnmək, o da fel, act daq e, su kəməri, o isimdir, and və digər bölməyə aiddir. about e, bir şey haqqında ön sözdür. rescue qurtarmaq feldir. trap ön e, bir yerdə qalmaq Ə, sıxışıb qalmaq feldir. Vale vadi yazılıb minaret, ə, hündür bir yerdir, minaretdir, isimdir. Ador heyran olmaq fel. Themselves özləri adverbs bölməsində olacaq. Precious qiymətli sifət olacaq. Host qonaq etmək feldir. For üçün ön sözdür. Them bent deməkdir, isimdir. Tall, uzun, hündür, sifətdir. Samsung other bölümdə olacaq bəzi şey. E, bank, bank e, isimdir. Pictures, e, rəsm edilməyə dəyər, maraqlı, sifətdir. Near, yaxınında, ön sözdür. Northern, şimali, sifətdir. Commercial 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 yani e, maliyyə ilə bağlı kommersiya deməkdir. O da isimdir. Exercise 6. Complete the sentence matching the halves. Cümlələri yarım e, eşləşməklə tamamlayın. Yarısını tamamlayın. Stand on the bank of the River Danube. Vienna, stand on the bank of River Danube. second, the 57th eurovision song contest was held in baku. Three, baku is stated off the shore of the caspian sea. for mozart and beethoven came to vienna to work. mozart and beethoven, vienna, st. Gelder, Vienna is the home of the most famous state opera house. E uh, devlet opera evini en uh, uh, məşhur evdir Viyana'da. People from all over the world come to see Mardi Gras carnival here. Mardi Gras karnavalını görməyə dünyanın hər yerindən buraya gəlirlər. Now, exercise 7. Match the bold faced words to their definition. E, karayla verilmiş sözleri açıklamalarla uyğunlaşdırın. Temple, e, mezar, a building for worship. E, demeli ibadet için e, ibadetka, ibadet üçün yardımdan tikili. Heal, e, sağalmak. A holy place. ya yeah, Cure and treat. Sorry, baxdı. Baxım, sağalmaq heal, siqal, e, deməli dəniz quşu qaqayı, sea bird the for cosmopolitan for glamorous, geniş böyük şəhərlər. Shrine the holy place, e, müqəddəs yer, ibadətgah. Adad Uh, aqueduct, uh, su kemeri, gemeli, uh, a bridge that su bendi a bridge that carries water, uh, su taşıyan körpüler, su bendi, su kemeri, uh, minaret, uh, minaret, a tall tower of a mosque, mescidin hündür güllesi. <laughs> Exercise. 8 uh, insert the correct articles where necessary lazım olan yerlərdə düzgün artikulları yazın 1 new orleans stand on the bank of the mississippi river burada çay olduğuna göre z artiklı istifadə edirik new orleans şəhər olduğuna göre z artiklı istifadə etmirik uh, tower bridge is the is one of the oldest bridge in london uh, gülə körpüsü en geldiğim körpülerden biridir London'da. London'un önünde istifade edemirik. Körpünün önünde sadece The Oldest Bridge istifade edirik. En geldim olduğuna göre. 3. Haven't you heard about the Tulips Carnival in London? E, London'daki Tulip e, Lale Karnivalı hakkında eşitmişsiniz mi? Burada Tulips Carnival Karnival istifade olunur. Hollanda ise, ise istifade olunmur. Uh, France and Britain are separated by the English Canal. Ch uh, Fransa ve Britanya İngiliz kanalı ile ayrılır. Burada Fransa ve Britanya ölçü olduğuna göre Z istifadə olunmur. Z ancak burada by the English Channel istifadə olunur. Baku is the largest city on the Caspian Sea and in the Caucasus. Burada Bakının önünde istifadə olunmur. Uh, Z artıklığı ən geniş şəhər olduğuna görə z istifadə olunur və Xəzər dənizində də və Qafqaz dağları, yəni dağlarda istifadə olunmur, ancaq burada bir neçə dağ silsiləsi olduğuna görə z istifadə olunur. Golden Gate Bridge connects San Francisco Bay to the Pacific. Burada da qızıl qapı körpüsündə istifadə olunmur. San Francisco ya yəni boğazınında istifadə olunur the Pacific istifadə olunur okeanlarda olduğuna görə tək olduğuna görə Vienna is the capital of Austria and is it's stand on the bank of the Danube. Dənüb çayında da istifadə olunur the article Vienna Avstriyanın paytaxtıdır və Dənüb çayının e, sahilində yerləşir. Burada da the bank istifadə olunur. 8. Uh, Kudaferyan Bridge connect the, the northern and southern bank of uh, the Aras. Uh, Çayların karşısında istifadeliği z ne ancak Kudaferyan Körpüsü'nün karşısında olmur. Connect the northern and southern. Şimali ve canobi kısımların uh, uh, karşısında z istifade olunur. Progress Portfolio bu qədər. Gəlin dəstə görüşəndə, dəstələrinizdə uğurlar. Sağ olun.